لسوف أعود يا أمي أقبل رأسك الزاكي أبثك كل أشواقي وأرشف عطر يناك أمرر في ثرى قدميك خدي حين ألقاك أروي الترب من دمعي سرورا في محيي. Bismillahirrahmanirrahim. Salam əziz hörmətli tamaşaçılar. Sizləri Bibi Heybət ziyarətgahı verilişində xoş gördük. Allah Teala Qurani Kərimin Ali İmran surəsinin 195-ci ayəsində buyurur ki: "Fəlləvinə həcəru və uxricu min diyarihim." Allah yolunda hicrət edənlər və onun yolunda öz diyarlarından çıxıb gedənləri Allah öz cənnəti ilə müjdələyir. Allah onlara öz cənnətini verəcəkdir. Ayədən göründüyü kimi Allah Teala öz yolunda hicrət edənlərə müjdə verir və onun yolunda hicrət edənləri böyük savaba, həmçinin ən əsası da cənnətinə daxil edəcəyinə söz verir. Əgər tarixə nəzər salsaq, görürük ki, Allahın peyğəmbərləri, imamlarımız və həmçinin onların övladları Allah yolunda hicrət etmişdir. Bu gözəl insanlardan biri də İmamət və vilayətin 7-ci ulduzu Həzrəti İmam Hüseyn Kazım əleyhissalamın qızı Həzrəti Həkimə xanımdır ki, ziyarətgahı da doğma Azərbaycanımızın paytaxtı Bakı şəhərindədir. Və verilişimizin mövzusu da həmin Həzrəti Həkimə xanımın həyatı ilə bağlıdır və biz bu verilişdə və gələn verilişlərimizdə ki, bir neçə verilişimiz olacaq bu haqda Həzrəti Həkimə xanımın ümumiyyətlə həyatından və Azərbaycana gəlişindən, o həzrətin adlarından və bu kimi suallara cavab tapacaq. Verilişimizin qonağı var və qonağımız, hörmətli qonağımız ilahiyyat elmləri namizədir, Rəfail müəllimdir. Salam əleyküm, Rəfail müəllim, xoş gəlmişsiniz sizə verilişimizə. Əziz tamaşaçılar, bizim verilişimizin qısa fasiləsi var. Qısa fasilədən sonra verilişimizə davam edəcəyik və yuxarıda dediyim suallara Rəfail qardaşımızdan cavab tapacaq inşallah. Bizimlə qalın. لسوف أعود يا أمي أقبل رأسك الزاكي أبثك كل أشواقي وأرشف عطر يناك أمرر في ثرى قدميك خدي حين ألقاك أروي الترب من دمعي سرورا في محي. Bəli, əziz tamaşaçılar, verilişimizin fasiləsi sona yetdi və dediyim kimi verilişimizin qonağı Rəfail müəllimdir və verilişimizin mövzusu da Həzrəti Həkimə xanımın həyatı haqqındadır. Və fasilədən qabaq dedim, Həzrətin həyatı haqqında söhbət edəcəyik və o cümlədən bir neçə suallar var ki, o Həzrətə aid suallarımızı Rəfail müəllimizdən cavab alacaq. Rəfail müəllim, İlk olaraq sualı belə vermək istərdim sizə ki, Həzrət Həkimə və yaxud Bibi Heybət kimi tanınır bizim ölkəmizdə. Niyə məhz Həzrət Həkimə? Ümumiyyətlə, onun adları haqqında söhbət etməyinizi sizdən istəyərdik. Buyurun, sualınızı cavab verin. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Aləmin və sallallahu alə Muhammedin və əhl-i beyti təyyibinə tahirinə l-məsumin. Mən də öz növbəmdə həm vətənlərimizi və bu verilişin tamaşaçılarını səmimi qəlbdən salamlayıram. Ümid edirəm, verilişimiz tamaşaçıların ürəyincə olsun. İnşallah. Bəli, çox əhəmiyyətli mövzulardan biri də xüsusən Azərbaycanda Bibi Heybət barəsindədir ki, bizim Azərbaycanlıların hamısı indi Bibi Heybətə həm eşqləri var, məhəbbətləri var və hamısına da Bibi Heybət adı tanışdır. Bəli. Çünki indiki zamanda elə bir şəxs yoxdur ki, Bibi Heybət məqbərəsindən keçməsin, görməsin, ya adını eşitməsin. Və yaxud Bibi Heybət deyiləndə həmin ziyarətgah insanın zehninə gəlir dərxan. Bəli. Bəli. Buyurun. Amma Bibi Heybət adı ilə tanınmış, ya Həkimə Xatun adı ilə tanınmış, adətən bizim Azərbaycanlara bu iki ad tanışdır. Bəli. Amma həqiqətdə o həzrətin əsl adı
Bunlar onun ləqəbidir. O həzrətin əsl adı Fatimiyyə Suğradır. Əlbəttə mən burada istəyərdim İslamda ad qoymaqlığa və bunun əhəmiyyətinə bir işarə eləyim. İslamda əziz Peyğəmbərimizdən də sifarişlər var ki, atanın vəzifəsidir ki, övladı gözəl ad qoysun. Həm mənası gözəl olsun, həm o övlad da böyüyəndə xəcalət çəkməsin adından. Məxsusən, xüsusilə İslamda Muhammed, Ali və Fatimə adına çox təkid olunur. İmamların da sirəsinə baxsaq görür ki, imamların həyatına baxanda görür ki, bu üç ada çox əhəmiyyət veriblər. İmam Sələsəlamdan belə bir cümlə var ki, buyurur, mənim 100 dənə də övladım olsaydı, hamısının adını Əli qoyardım. Əli Əkbər, Əli Oğuzsəd, Əli Əsğər. Necə ki, qoymuşdu da, hətta bəli. Var, Əli Əkbər, Əli Əsğər. Deyir, hətta 100 dənə də olsa da, yenə də hamısının adını Əli qoyardım. Əli qoyardım. Və o cümlədən Fatimə adı. Fatimə adı İslamda və imamlarımızın yolunda çox əhəmiyyətli adlardandır. Və onun cəhəti də bundan ibarətdir ki, imamlar o xanım Fatimiyyə Zəhraya olan ehtiramları, o həzrətə olan məhəbbətlərinə görə həmişə övladların adında Fatimə adından istifadə edirlərdi. Həzrət Əleyhisselamın yoldaşının da adı Fatimədir. Anasının da, hətta qızının da adı Fatimədir. İmam Hüseyn Əleyhisselamın da həmçinin qızının adı Fatimədir. İmam Rıza Əleyhisselamın da. Amma İmam Kazım Əleyhisselamın 4 qızının adı Fatimədir. Əhl-i sünnət alimlərindən olan Səbt ibn Cəuzi Təzkirətül Xəvas kitabında yazır ki, İmam Kazım Əleyhisselamın 4 dənə Fatimə adında qızı var idi. Bunu məsələn bu təbirlə Fəvatimi Ərbəə, 4 dənə Fatimə. Birincisi Fatimiyyə Kubra, ikincisi Fatimiyyə Vusta, Fatimiyyə Suğra, Fatimiyyə Uxra. Fatimiyyə Kubra necə ki hamımıza tanışdı, Həzrət Məsumə Əleyhissalam Qum şəhərində, bəli. İkinci Fatimiyyə Vustadır ki, bu da İsfahandadır. İran İsfahan şəhərində. Bu da necə Fatimiyyə Kubra Məsumə ləqəbi ilə şöhrət tapıb, Fatimiyyə Vustada Sitta Fatimə. Və üçüncü Fatimiyyə Suğradır ki, bu da Azərbaycanda Bibi Heybət ya Həkimə Xatun ləqəbi ilə tanınıb. Və axırıncısı Fatimiyyə Uxra, bu da Rəş şəhərindədir ki, İranın Rəş şəhərində Xahəri İmam ləqəbi ilə, Xahəri İmam ya İmamın bacısı bu adla. Fatimə ləqəbi, görür ki, İmam Kazım əleyhissalam necə 4 qızın adını Fatimə qoyub. Rəvayətdə var ki, bir gün İmam Sadiq əleyhissalamın sahabələrindən biri gəldi imamın yanına Səkuni adında. İmam ondan soruşdu ki, imama xəbər verdi ki, övladım olub, qızım olub, adını da Fatimə qoymuşam. İmamdan bir növ bir muştuluq istəyirdi. Məsələn, adım Fatimə qoymuşam. Çünki imamların Fatimə adına çox ehtiramları var idi. Amma imam 3 dəfə ah çəkdi. İmam 3 dəfə ah çəkəndən sonra deyir ki, indi ki sən onun adını Fatimə qoymuşsan, nə bada birdən onu döyəsən, söyəsən, ehtiramsızlıq edəsən. Bu qədər Fatimə adına ehtiramları, imamların hörmətləri var idi. Amma Fatimiyyə Kubra ki dedik, Qum şəhərindədir. Fatimiyyə Usta, bəli, İsfahanda. Fatimiyyə Suğra isə Azərbaycanda Bibi Heybətdir. Bunun əsl adı bəs Fatimiyyə Suğradır. Amma bu ad Azərbaycanda tanınmamışdır. Yəni Bibi Heybətin bu adı. Eləcə deyirlər Bibi Heybət ya Həşmə xanım kimi deyirlər, artıq bilinmir daha əsl adı nədir. Bəli, yəni Fatimiyyə Suğra kimi heç kəs tanımır. Həqiqətdə bunun əsl adı Fatimiyyə Suğra, ləqəbi Bibi Heybət ya Həkimə xatundur. Əlbəttə söhbətlərimizə işarə edəcək nə üçün bu adla tanınıb. Fatimiyyə Suğra adı tanınmayıb Azərbaycanda. Azərbaycanda yazıçıların yazılarına baxanda, kitablara baxanda görürük ki, onlar hamısı ya Həkimə ya Bibi Heybət adı ilə
tanıttırıblar. Məsələn, Qılman İlçin Bakı və Bakılılar kitabında Sarı Aşurbəyli Bakı şəhərinin tarixi, Azərbaycan Sovet ensiklopediyasında və Musəvi Tağı Bakı tarixinə dair orta əsrlər sənədləri. Bu dörd kitabda Həkimə Xatun deyilir. Və həmçinin Rus yazıçıları da Həkimə Xatun adı ilə yazırlar. Amma bunun başqa bir adı da var ki, bu da çox azdır, amma kitablarda var. Məsələn, Abbasqulağa Bakıxanov Gülüstan İrəm kitabında. Orada yazır ki, İmam Kazım əleyhissalamın övladlarından biri Azərbaycanda Bakı şəhərində dəfn olub və adı Həlimə Xatundur. Həlimə kimi də tanınıb, bəli. Bəs Bibi Heybət, Həkimə Xatun, Həlimə, Həlimə Xatun və Fatimə Suğra. Amma səbəb nədir ki, əsl adı qalıb, başqa adlarla tanınıb. Bu bir növ bu sual qayıdır Bibi Heybətin hicrəti barəsində ki, niyə hicrət eləyiblər Azərbaycana? Onlar bilir ki, Azərbaycana hicrət eləməkləri tam da ixtiyarı olmayıb. Yəni hicrət özü ixtiyarı olmayıb. Nəsə səbəb oldu, məcbur olublar. Məcburiyyət qarşısında hicrət eləyiblər. O da zamanədə olan xəlifənin zülmündən qaçıb qurtarmağa. Onun üçün bir əmnamanlıq yerə. Və bu da həmən vaxtda Azərbaycanı seçiblər. Çünki Azərbaycan elə İslamı əvvəldən qəbul eləyəndən, yəni hicrətin ikinci 10 illiyindən Əhl-i Beyti sevib, Əhl-i Beyt aşıq. Yəni İslamın gənc bir çağında artıq Azərbaycan o dövrün Azərbaycan milləti artıq İslamı qəbul etmişdi bəs. Bəli, İslamı qəbul etmişdi və gəldiyindən bizim ata-babalarımız bəs təzə İslam gələndə artıq müsəlman olmuşdu. Bəli. İslamı həm qəbul etmişdir, həm də İslamı tamamilə, yəni Əhl-i Beyti sevənlərdən olublar. Əhl-i Beyt aşıqları. Ona görə də görür ki, Bibi Heybət bir əmin-amanlıq yer axtarır. Xəlifə Abbasi xəlifələrinin zülmündən qaçır. Əmin-amanlıq yer üçün onu Azərbaycanı nəzərdə tutur. Bəs üçün orada da Bibi Heybət ya Fatimə Suğra tanınmasın, kimliyi bilinməsin. Çünki bilinsə mümkündür, yenə xətərə düşsün. Çünki o vaxtlar 52 dənə məsələn, indiki 52 dənə müsəlman ölkəsi bir məmləkət sayılırdı. İndiki ölkələr elə bil ki, o vaxtda hər biri bir şəhəri, bir məmləkətin bir şəhəri, Azərbaycan bir şəhəri, İran bir şəhəri, İraq bir şəhəri bu cürə sayılırdı. Bəs hamısı bir xəlifənin nəzəri altındaydı. Vahid dövləti və İslam dövləti. İslam dövləti, bəli. Amma bu İslam dövləti Peyğəmbərin Əhl-i Beyti ilə düşmənçiliyi var idi. Onun üçün də Bibi Heybət Azərbaycanda kimliyi bilinməməkdən ötürü, huviyyəti tanınmamaqdan ötürü Bibi Heybət adı ilə çağırılır. Əlbəttə, nə üçün Bibi Heybət? Başqa ad yox Bibi Heybət. Bəli. Bu da maraqlıdır ki, Bibi Heybətin Heybət adında, yəni Fatimə Suğranın Heybət adında nökəri olub. Əlbəttə, nökəri olmayıb. Kəniz kimi? Yox. Həqiqətdə bir şəxs ki, Bibi Heybətin kimliyin tanıyanda, biləndə ki, bu Əhl-i Beytin zürriyyətindəndir, Əhl-i Beyt Peyğəmbər övladlarındandır, özün onlara nökər qərar verir. Yəni, onlara xidmət eləyir, xidmətçi olur. Nəinki, özü Fatimə-i Suğra salamullahi, özü onu nökərliyə götürürmü? Xeyr, xeyr. Bu, özü eşqdən istəyir ki, ona nökər olsun. Və Azərbaycanda da onun əsl adı Hacı Bədri olur. Bu Hacı Bədri Azərbaycanda da Bibi Heybətin Azərbaycana gəlişindən xəbər tutur ki, nə üçün gəlib və bunun huviyyəti gizli qalmaq üçün adın heç kimə demir. Soruşanda ki, bu xanım kimdir sənin evində? Deyir ki, mənim bibimdir. Bu demək bunun adı Hacı Bədir olur. Hə? Heybət də ləqəb olur. Bibi Heybət, yəni Heybətin bibisi kimi sayılır. Məsələn, cəmaət da belə deyilmiş ki, məsələn, Bibi Heybət, Bibi Heybət. Sonra yavaş-yavaş o kəsrə həzf olunur, olur Bibi Heybət.
Bəs səbəb budur ki, Fatimiyyə Suğra Bibi Heybət adı ilə şöhrət tapıb. Və o heybət də axıra kimi Fatimiyyə Suğraya xidmət olur. Və indi də elə onun ayağı altında dəfn olunur. Yəni qəbri də həmin yerdədir. Bəli, qəbri də həmin yerdədir. Amma biz sonralar Bibi Heybətin hicrəti barəsində geniş danışacağıq. Onun adları barəsində söhbət edirdik. Dedik ki, bəs Bibi Heybət adlanmasının səbəbini bildik. Amma nə üçün Həkimə? Həkimə adı ilə orada məşhur olmağı tam da səbəbi bizə məlum deyil. Amma düzdür bilirik ki, İmam Kazım əleyhissalamın Həkimə adında da qızı olub. İmam Kazım əleyhissalam imamların arasında ən çox övladı olan imam İmam Kazım əleyhissalamdır. Çoxlu nəzərlər var bu haqda, amma məşhur nəzər budur ki, İmam Kazım əleyhissalamın 37 övladı olub. 19 qız, 18 oğlan. 37. Bunların arasında 4 dənə Fatim ki, 4 dənə Fatimələr ki dedik və Həkimə olub. Başqa adlar da. Yəni 19 dənə qızın Həkimə adı da var qızların içində. Amma o ki Həkimə var, onun qəbri müşəxxəsdir, müəyyəndir, məlumdur. Bəs Azərbaycanda Bakıda olan Bibi Heybət Həkimə həmin Həkimə ola bilməz ki, imamın qızı idi. Çünki onun qəbri İranın Behbahan şəhərindədir. Bəs məlum olduğu üçün biz deyə bilmərik ki, bu qəbir həmin qəbirdir. Bəli. Bəs niyə Həkimə olur? Bu Fatimiyyə Suğradır, amma Azərbaycanda Həkimə adlanır. Bunun nəzərə gəlir ki, mümkündür bir səbəbi bundan irəli gəlsin ki, insanlar bu qapıda, bu ziyarətgahda çoxlu şəfalar aldığına görə bu həzrəti Həkimə, necə ki o müalicə eləyənə, şəfa verənə həkim deyirlər, qadın olanda olur Həkimə. Mümkündür bu səbəbdən olsun. Yəni kişi sağaldana həkim deyirlər, qadına Həkimə deyirlər. Həkimə. Bu ərəb dilində belə. Bəli. Bəs Fatimiyyə Suğra Həkimə ki adı ilə tanınır, İmam Kazım əleyhissalamın qızı Həkimə ki var, o deyil. Bu elə Fatimiyyə Suğradır ki, bütün tarixçilər də İmam Kazım əleyhissalamın İmam Kazım əleyhissalam üçün Fatimiyyə Suğra adında qız yazıblar. Mümkün də başqa səbəblər də olsun, Həkimə adlanmağın başqa səbəbləri də olsun. Amma və bunu da qeyd etmək istəyirəm ki, qəbrinin üstündə də Həkimə yazılıb. Bəli. Amma mümkündür bu da bu səbəbdən olsun ki, çün adı gizli qalıb və sinədən sinəyə ötüb. Məsələn, bu onun nökəri Heybət bunu açıqlamayıb ki, bu Fatimiyyə Suğradır. Rəfan mənim çox üzr istəyirəm. Gözəl mövzudur, eyni zamanda şirin mövzudur, amma verilişinizin fasiləsi var. İnşallah fasilədən sonra mövzumuza davam edəcək. Əziz tamaşaçılar, bizdən ayrılmayın və bu gözəl nurani verilişdə Rəfail qardaşımızdan gözəl məlumatlar əldə edirik ki, inşallah fasilədən sonra yenidən sizinləyik, bizimlə qalın. لسوف أعود يا أمي أقبل رأسك الزاكي أبثك كل أشواقي وأرشف عطر يناك أمرغ في ثرى قدميك خدي حين ألقاك من دمعي سرورا في محيط. Bəli, əziz tamaşaçılar, verilişimiz davam edir və verilişimizin mövzusu Həzrəti Həkimə xanım barəsindədir. Verilişimizin qonağı da Rəfail müəllimdir və Rəfail müəllim də bizim gözəl suallarımıza cavab verir. Buyurun, Rəfail müəllim, davam edək mövzusunuza. Bəli. Bəs dedi ki, Bibi Heybətin neçə dənə ləqəbləri var? Bəli. Bir adı var, amma neçə ləqəb? Bir adı Fatimiyyə Suğradır, amma ləqəbləri Bibi Heybət, Həkimə Xatun ya Həlimə Xatun adı ilə də tanınıb.
Bibi Heybət ləqəbi, Bibi Heybət adı ilə tanınmağının səbəbini bildik ki, Heybət adında nökəri olub. Və o da soruşanda deyirmiş ki, mənim bibimdir. Cəmaət da Fatimə-i Suğranı Heybətin bibisi kimi deyirlərmiş. Və Həkimə Xatun da dedi ki, mümkündür bu səbəbdən olsun ki, xəstələr gəlib orada şəfa tapırlarmış, o həzrət orada xəstələrə şəfa verirmiş. Və həzrətindən sonra da, yəni həzrət dünyasını dəyişəndən sonra da mümkündür o həzrətin hərəmində də xəstələr gəlib şəfa tapsın, öz hazətlərin alsınlar. Bu səbəbdən ona həkimə, necə kişiyə həkim deyirlər, mümkündür qadına da həkimə, o vaxtlar həkimə adı ilə. Yəni bu ehtimallar, ehtimal var tarixdə. Ehtimal var, bəli. Necə ki, bu ehtimalı dedim ki, İmam Kazım əleyhissalamın həkimə adında qızı olur və o, onun qəbri Behbahan şəhərindədir. İranın Behbahan şəhərində. Bəziləri belə bir ehtimal veriblər ki, o ziyaratgahın vəsfi həkimədir. Nəinki o şəxsin adı həkimə olsun. Əlbəttə bu qəbul olunmur orada, çünki orada alimlər məşhur budur ki, alimlər arasında elə o İmam Kazım əleyhissalamın qızı Həkimənin qəbridir. Bəli. Behbahan şəhərində. Bəs amma qeyd etdim ki, Azərbaycanda yazıcılar Bibi Heybəti Həkimə binti Musa ibn Cəfər, yəni İmam Kazım əleyhissalamın qızı Həkimə kimi tanıyırlar. Yəni Fatimə-i Suğra kimi tanınmır. Amma bir də Həlimə adı var idi ki, dedik ki, Abbasqulağa Bakıxanov Gülüstan İrəmdə yazır ki, Bibi Heybətin adı Həlimə binti Musa ibn Cəfərdir. Yəni İmam Kazımın əleyhissalam qızı Həlimədir. Bu nəzər düz deyil. Nə üçün? Çünki biz mütəbər kitablara baxanda ki, İmam Kazım əleyhissalamın övladların sahiblər, görürük orada qızların arasında Həlimə adı yoxdur. Bəs Həlimə binti Musa ibn Cəfər düz deyil. Bəs nə üçün buna Həlimə deyiblər? Səbəb budur ki, ərəb hərfləri keçmişdə bir miqdar naqis olub. Yəni bəzi kəlmələr düzgün oxunmurmuş. O cümlədən də Həkimə kəlməsidir. Bəziləri Həkiməni Həlimə deyirlər. Həlimə oxuyurlarmış. O ərəb hərflərində nöqsan olduğuna görə Həkimə Həlimə kimi də oxunurmuş. Yəni o iki hərfini ola bilsin L hərfi kimi oxuyublar. Həkimə ya Həlimə. Bəli. O cür, bəli. Və buna alimlər, böyük alimlərdən Seyyid Cəfər Bəhrul Ulum Tuhfətul Aləm kitabında İmam Kazım əleyhissalamın qızların çəkəndə yazır ki, Həkimə kafla düzdür. Amma Həlimə lamla düzgün deyil. Və deyir ki, bu avam insanların, savadsız insanların səhvidir. Bəs İmam Kazım əleyhissalamın Həlimə adında qızı olmayıb. Mötəbər kitablarda Həlimə adına qız çəkilmir. Bəs qeyd etdik ki, Azərbaycanda Bibi Heybət ya Həkimə Xatunla Həkimə Xatun adı ilə tanınır. Amma əsl adı Fatimə-i Suğradır. Necə oldu? Bəs Fatimə-i Suğra kimi tanındı bəs? Bəli. Bu Fatimə-i Suğra qeyd etdi ki, İmam Kazım əleyhissalamın Fatimə-i Suğranın da qızı var idi. Və Bakıdan qeyri yerdə də Fatimə-i Suğra üçün bir qəbin təyin olunmayıb. Yəni başqa bir yer ehtimal yoxdur ki, orada da bir Fatimə-i Suğra. Desinlər ki, Fatimə-i Suğranın qəbri Bakıda deyil, başqa bir yerdədir. Əlbəttə bir zəif bir ehtimal var ki, Aşdiyan şəhərindədir. Vələ o çox da ağla sığası deyil, çünki deyirlər ki, Fatimə-i Suğra uşaq çağında gəldi orada, xəstələndi, vəfat etdi və bu qəbul olunmur. Mümkündür başqa bir Fatimə-i Suğra olsun. Amma o ki, İmam Kazım əleyhissalamın qızı Fatimə-i Suğradır. Bu ancaq Bakıda qeyd olunub. Düzdür, bizim yazıçılar və rus yazıçıları bunu Həkimə Xatun kimi tanıyırlar. Amma ilk dəfə Qacarlar Şahının vəziri Məhəmməd Həsən xan Etimadus Səltənə Tiflisə səfər eləyəndə yolda Bakıya dönür. Cəmi ilə səfər eləyir, Bakıya dönür və Bibi Heybət əleyhissalamın da
qəbri dənizin kənarındadır. Və o vaxtlar da ora liman olur. Yəni gəmilər gəlib orada dayanırmış. Bəli, liman. Liman olub və orada da gəmilər dayanda müsafirlər düşüb Bibi Heybəti ziyarət edilmiş. Bu Etimad-ı Səltənə də vəzir olur və yazıcı olur. Tiflisə səfər eləyəndə orada düşür 1290-cı ildə Hicri qəməri tarixi ilə. Rəcəb ayının 18-də cümə günü öz səfərnaməsində yazır. Səfərnaməsində yazır ki, mən bu tarixdə Bakıda düşdüm, Bibi Heybəti qəbrini ziyarət elədim. Bibi Heybətin qəbrinin yəni o ziyarətgahın mütəvəllisi ki var idi. Oranın xidmətkarı deyək ya xidmətçisi, ya nəzarətçisi. Mən Etimad-ı Səltənə səfərnaməsində yazır, mən bununla söhbət elədim və bu qəbrin sahibi barəsində soruşdum ki, kimdir? Bəli. O qeyd etdi ki, o mütəvəlli deyir ki, bu İmam Rıza əleyhissalamın bacısı Fatimiyə Suğradır. Yəni o kitabda bu ad qeyd olunur. Bu ad qeyd olunur, bəli. Bu İmam Rıza əleyhissalamın bacısı Fatimiyə Suğradır. İmam Rıza əleyhissalamı məmun Tus şəhərində şəhid edəndən sonra onun bacıları, qardaşları dağılır, pərakəndə olur və Fatimiyə Suğra da Bakıya hicrət edir. Gəlir Rəşdə, Rəşdən Ənzəliyə, Ənzəldən cəmi ilə gəlir Bakıya. Və bu da bu ad tanınmayıb Bakıda. Və bunu Hacı Bədri və onun ailəsi gizli saxlayıblar Fatimiyə Suğra adın. Çünki mümkündür, əgər bilsədi, xətər ola bilərdi bunlar üçün. Onun üçün bu ad gizlənib və bu ad o xidmətçilər və nəzarətçilər arasında sinədən sinəyə ötüb, dildən dilə. Yəni gizli qalıb öz aralarında. Tayin ki, müəyyən şəxslər arasında bu olub. Bəli, geniş bir şəkildə yayılmayıb. Geniş şəkildə yayılmayıb. Və sonralar ki, o xətər soğuşur. Bəli. Ondan sonra yavaş-yavaş üzə çıxır. Və Etimad-ı Səltənə deyir, mütəvəlli dedi ki, hərəmin xidmətkarı, bu Fatimiyə Suğradır, Musa ibn Cəfərin, İmam Kazım əleyhissalamın qızıdır. Həzrəti Fatimi Kubra, Həzrəti Məsumənin bacısı və İmam Rıza əleyhissalamın bacısıdır. Və səbəbini soruşdum, niyə bura gəlib çıxıb, deyir, buyurdu ki, elə ki, İmam Rıza əleyhissalamı Tus şəhərində şəhid edirlər, onun bacıları, qardaşları pərakəndə olur və o cümlədən Fatimiyə Suğra gəlir, Bakıya çıxır. Və dedi ki, Bakıda o vaxtlar Əhl-i Beyt tərəfdarları, Əhl-i Beyt aşiqləri məkanı olub və bir növ orada imamzadələr üçün əmniyyət olub. Onun üçün də görür ki, əmnəmanlıq olub. Bibi Heybət Bakıya təkcə də getmir. Yəni, özündən əlavə də həmrahları və yoldaşları var. Qardaşı uşaqları, qardaşı oğlanları, qardaşı qızları var. İndi də elə onun qəbrinin yanında 4 dənə qəbirdir ki, İmamzadədir. Onlar da imam övladı. Onlar da imam övladı. Bəs birinci dəfə Fatimiyə Suğra adı burdan aşkarı olunub. Və Etimad-ı Səltənə öz səfərnaməsində bunu qeyd edib. Bundan sonra başqa kitablarda da bu yayılıb. Amma burada bir nöqtəyə işarə eləmək istəyirdim ki, bu bəzi yazıçılar səfə yol verirlər. Bu Fatimiyə Suğra adın deyəndə adətən yazırlar ki, Fatimiyə Suğra adı ilə tanınmış Bibi Heybət mötəbər kitablarda var və o cümlədən Biharul Ənvar kitabında. Amma burada bir səfə yol verirlər. O da budur ki, Biharul Ənvar kitabında düzdür. Fatimiyə Suğra adı var. Hətta qəbrinin yeri də müəyyəndir ki, Bakı şəhərindədir. Amma bu yazı Əllamə Məclisinin, yəni Biharul Ənvar kitabının müəllifi Əllamə Məclisinin yazısı deyil. Düzdür, Biharul Ənvar kitabında da, amma onun yazısı deyil. Əlavə olunub. Əlavə olunub sonradan. Amma adətən bəzi yazıçılar bunu elə Əllamənin sözü kimi, Əllamə Məclisinin sözü kimi qeyd edirlər. Amma
bu necə olub, izafə olub? Əllamə məclisi artırılıb. Əllamə məclisi Biharul Ənvarın 48-ci cildində imamların həyatından danışır. Elə ki, İmam Kazım əleyhissalama çatır. İmam Kazım əleyhissalamın üçün dedik, övladı çox olub, 37 övladı olub. Lazımdır ki, bu haqda övladları barəsində danışsın. Bu haqda çox qısa danışır. Yəni, imamın övladlarından təkcə ad çəkir və çox qısa bir məlumat verir. Onun üçün alimlərimiz bu haqda, bu kitabda bu imamın həyatı naqis olmasın deyə Tohfətul Aləm kitabı ki, müqəddiməsində imamların həyatından söhbəti açır və o cümlədə İmam Kazım əleyhissalamın həyatından onun müqəddiməsinin Biharul Ənvar kitabının 48-ci cildinə artırırlar. Yəni, 48-ci cildin ardıca bu Tohfətul Aləm kitabının müqəddiməsini gətirirlər. Geniş bir müqəddimədir. 100 neçə səhifəli müqəddimədir ki, imamların həyatı barəsində və məxsusən İmam Kazım əleyhissalamın həyatını geniş yazdığı üçün bunu ora artırırlar. Yəni, artıq bu Biharul Ənvar kitabı yazılıb qutarandan sonra bu artırılma olub, əlavə olub. Bu da bəzi yazıçılara səhvə, bəzi yazıçılar burada məsələn səhvə yol verirlər. Bir halda ki, orada diqqət etsələr görərlər ki, məsələn, burada Əllah məclisinin yazısı deyil. Nə üçün? Çünki o yazıda hədisdə beləncidir ki, İmam Kazım əleyhissalamın Fatimi Suğra adında qızı orada Batkubə şəhəridir. Batkubə şəhərindədir qəbri və bu nəql olunur Etimadus Səltənədən. Etimadus Səltənənin Səfərnamə kitabının, yəni Miratul Boldan kitabından. Miratul Boldan Etimadus Səltənənin səfərnaməsidir Bakıya və Tiflisə. Bu oradan nəql olunur. Bəs biz də Etimadus Səltənənin tarixinə baxsaq ki, nə vaxt gedib Bakıya, görür ki 1290-cı ildə Hicri qəmər tarixi ilə. Amma bu halda ki Əllamə məclisi İslam Rəfəl müəllim çox gözəl nöqtədir və ən elə bilirəm ki yaxşı bir hissəsidir ki, ona görə verilişimizin fasiləsindən sonra bunu desək daha yaxşı olar. Verilişimizin fasiləsi var. Əziz tamaşaçılar, bizdən ayrılmayın və gözəl məlumatlardır. Ola bilsin, heç birimiz bunu eşitməmişdi indiyə qədər. Ona görə fasilədən sonra yenidən verilişimizə davam edirik. Bizimlə qalın. لسوف أعود يا أمي أقبل رأسك الزاكي أبثك كل أشواقي وأرشف عطر يناك أمرغ في ترى قدميك خدي حين ألقاك من دمعي سرورا في محيا. بله عزیز تماشاچılar verilişimiz devam edir. Verilişimiz Hazreti Həkimə xanımın ziyarətgahı barəsindədir. Ümumiyyətlə Hazreti Həkimə xanımın həyatı barəsindədir. Verilişimizin qonağı da ilahiyyat elmləri namizədi Rəfail müəllimdir və verilişimizin gözəl suallarını qardaşımıza vermişik və qardaşımızdan bəhrələnirik bu barədə. Buyurun Rəfail müəllim, davam edin söhbətinizə. Gözəl mövzudur və eyni zamanda şirindir. Buyurun. Və şirinliyindən əlavə də çox əhəmiyyətli mövzulardandır. Çox əhəmiyyətli mövzudur. Özdə, səhv etmirəmsə, yəni həqiqət də belədir ki, Bakıda çox da bu məlumatlar ki, siz verirsiniz, bilinmir. Yəni, insanların çoxsu bilmir bu haqda, məsələn, Fatimə-i Suğradır. Bəli, buyurun, gözəl mövzudur. Bəli. Demək, Bibi Heybət barəsində deyirdik ki, əsl adı Fatimə-i Suğradır. Və bu ad birinci dəfə bizə Etimadus Səltənənin Miratul Boldan kitabından gəlib çıxıb ki, o da hərəmin xidmətçisindən soruşur xanımın adın. O da xanımı Fatimə Suğra kimi tanıtdırır. Amma qeyd etdi ki, bu kitab Miratul Boldan kitabında birinci dəfə olub, amma sonralar bu Etimadus Səltənənin sözü Biharul Ənvarda var, amma bəzi yazıçıların diqqətsizliyi əlavə olunub bura və müəllifin adı qeyd adı. Bəli, bəziləri bu səhvə yol verirlər ki,
Elə bilirlər bu söz Əllamə Məclisin öz sözüdür. Əslində elə deyil. Əslində xeyr, bu söz Etimadus Səltənənin sözüdür və o hədisin ya o sözün axırına da diqqət etsələr görərlər ki, nəqlini yazır Mir Atul Boldan kitabından. Bunun da müəllifi Etimadus Səltənə 1290-cı ildə Hicri qəmərli tarixi ilə bu tarixdə gedib. Bir halda ki, Əllamə Məclisi 1111-ci ildə vəfat edib. Yəni təqribən Etimadus Səltənə 200 il Əllamə Məclisindən sonra olub. Yəni artıq kitab yazılıb da müəllif də artıq dünyada yoxdur ondan sonra. Bəs bu kitabın Tohfətul Aləm kitabının müqəddiməsi ki Tohfətul Aləm kitabında dedi ki, Əllamə Bəhrül Ulumun Seyid Cəfər Bəhrül Ulumun kitabıdır ki, bu kitabın müqəddiməsi Etimadus Səltənədən nəql edir Fatimeyi Suğranın qəbri Bakıda olmağın və bu kitabın müqəddiməsi Biharul Ənvarın 48-ci cildin ardına artırılmağı bəzi yazıları səhvə salır. Və bunu da qeyd etmək istərdim ki, Bibi Heybət necə ki, bizim yazıçılar bunun əsl adından xəbərsizdirlər, yəni Azərbaycan yazıçıları və Rus yazıçıları bunun əsl adından xəbərsizdirlər, yəni Fatimə Suğra olmağından. O cürədə ərəb və fars yazıları da bunun bəzən adın səhv yazırlar. Məsələn, Səni-ud-Dövlə səfərnaməsində Bibi Heybəti Bibi Heyət adlandır. Ya Qolhay-ı Sorx-ı İsfahan kitabı, İsfahanın Qırmızı Gülləri. Bu kitabda da Bibi Heybəti Bibi İbad yazır. Bəs bunlar da bəzən səhvə yol verirlər. Amma Bibi Heybət Azərbaycanda həkimə, bəzən dildə buna hökümə də deyirlər, hökümə xanım. Amma elə gəlində əsl qaydır o həkiməyə ki, dildə o ləhcədə hökümə olunur. Bəs əsl adı oldu Fatimiyyə Suğra, ləqəbləri həkimə və Bibi Heybət. Necə ki, başqa imamzadələrdə də biz buna rast gəlirik. Məsələn, Həzrət Məsumədə əsl adı Fatimiyyə Kubra, amma ləqəbi olur Məsumə. Amma bu həzrətin nəsəbi barəsində də düzdür, söhbətlərdə işarə etdik. Amma istərdim biraz da daha da əlavə buna məsələn daha da əlavə edim ki, geniş şəkildə Bibi Heybət Fatimiyyə Suğra Azərbaycanın ən mühüm ziyarətgahlardandır. Səbəbi də bundan ibarətdir ki, bu Bibi Heybət vasitəsiz imamzadədir. Yəni, imam övladıdır, heç bir vasitəsiz. Yəni, bir neçə nəsildən sonra çatmır imama. Yəni, birbaşa imamın öz övladıdır. İmamın öz övladıdır. Və imamın da, İmam Kazım əleyhissalamında bütün övladları hamısı şərafət və fəzilət sahibləri olublar. Necə ki, Şeyx kəramətli Mufid, insanlar kəramətli insanlar. Bəli, Şeyx Mufid, İmam Kazım əleyhissalamın övladlarının sayında deyir ki, bəli kulli vahidin min vəlid Əbil Həsən, Musa ibn Cəfər Fəzlun və Mənqəbətun məşhurə. Deyir ki, İmam Kazım əleyhissalamın hər bir övladları üçün xüsusi bir fəzilətləri, şərafətləri var. Və hamısı fəzilət və şərafət, kəramət sahibləridirlər. Və bu nəsəb də yəni, imam övladı olmaqlıq da çox özü bir kəramətli bir, fəzilətli bir nəsəbdir. Necə ki, Peyğəmbərdən belə bir hədis var ki, buyurur, qiyamət günündə bütün həsəb, nəsəblər qət olunacaq. Kəsiləcək. Bütün, bəli, kəsiləcək. Day orada filankəsin oğlu olmaq, filankəsin atası olmaq, qardaşı olmaq, bu nəsəblər olmayacaq. İlla həsəbi və nəsəbi. Peyğəmbər məcəl ki, təkcə mənim nəslim orada qalacaq qiyamətdə. Və bu bir böyük iftixardır Peyğəmbərin nəslindən olmağa. Necə ki, Məmun... Bu da işarə olunur, elə bil ki, o Kövsər surasında. Bəli.
Necə ki, Məmun İmam Rıza əleyhissalamı Tuz şəhərində İmam Rıza əleyhissalamı cəmaata müərrif edən, cəmaata tanıtdıranda belə deyir ki, bu İmam Rıza Musa ibni İbni Musa, İbni Cəfər, İbni Muhammed, İbni Ali, İbni Hüseyin, İbni Ali, İbni Əbi Talib. Bunu deyir, sonra Daliza deyir ki, bu adlar elə bir Allah yanında hörmətli adlardır ki, bunu hətta kara, kora da oxursan, Allah'ın izniyindən şəfa tapar. Fatimə-i Suğra İmamzadə övladıdır vasitəsiz. Və bu da onun üçün bir fəzilətdir. Və bundan əlavə də bu İmamzadə övladları üçün imam yanında tərbiyyət alıblar. İmam ətəyində böyüyüblər. Bu da onlar üçün bir fəzilətdir və əxlaqları da imamın əxlaqı kimidir. Bəli, ondan əlavə də bunlar Allah yanında hörmətli bir insanlardır və kəramət sahibləridir. Necə ki, biz görürük ki, bu qəbirdən, bu ziyarətgahlardan nə qədər insanlar şəfaət alıblar. Və Allah'a yaxınlaşmaq üçün bunlar bir vasitədir. Və Azərbaycanın da iftixarıdır ki, Azərbaycana xeyir bərəkət gətirib bu Həkimə Xatun. Ümumiyyətlə, Rəfəl müəllim, elə bil ki, imamlar yaxud imam övladları hər bir torpağa, hər bir məmləkətə qədəm qoyardılarsa, o torpaq özü-özlüyündə bərəkətli bir torpaq. Allahın elə bil xüsusi inayəti, xüsusi ora diqqəti olarmış. Bəli, buyur. Bəli. Və bundan əlavə də bunlar hər yerə ayaq bassaydılar, orada İslam dinin təbliğ eləyərlərdi, insanları hidayətə doğru çağırarlardı və insanları zülümdən, zülümlə mübarizə eləməyə çağırarlardı. Görür ki, Bibi Heybət də, Fatimə Suğra da Azərbaycanda belə bir xeyrə, bərəkətə səbəb olub ki, düzdür, öz huviyyətin, öz kimliyini gizləyib imam övladı olmağın. Amma onun orada vücudu, özünün elə orada olması özü bir bərəkətdir. Bunu bəzi şərqşünaslar ya bəzi ayrı, məsələn, İslamdan xəbəri olmayan insanlar bunu başqa cür qəbul edirlər ya başqa cür başa düşürlər. Necə ki, bir ingilis yazıcı yazır ki, mən gəldim Bakıya, Bibi Heybəti ziyarət elədim. Ziyarət elədim, yəni biz ziyarətə, onlar da bir tamaşa edirlər, məsələn, bir tamaşaçı kimi gəlirlər. Bir şayad turist kimi gəlib baxıb. Turist kimi, bəli, bu cürə. O mədəniyyət kimi tanıyır, yəni bir növ tarixi abidə kimi. Tarixi abidə kimi. Deyir, mən baxdım, sonra yazır ki, İmam Kazım əleyhissalamın övladıdır, Həkimə Xatun. Və imamın çoxlu övladları olub ki, İmam Rıza əleyhissalam bunların hərəsini bir yerə göndərib ki, getsinlər, dini təbliğ eləsinlər. Dini orada hətta öz yəni dünyaların dəyişəndən sonra, vəfat eləyəndən sonra da bir xeyrə bərəkətə səbəb olsunlar. Onların orada qəbirləri də dini təbliğ eləsin. Yəni onların orada dəfn olmaqlıqları da özü din təbliği olur. Amma həqiqətdə bunların Azərbaycana səfəri bu səbəbdən deyil idi. Yəni bunlar orada getsinlər, dəfn olsunlar və bunların qəbri ziyarətgahı sevilsin. Bu səbəbdən Azərbaycana getməyiblər. Bəlkə məcburiyyət üzündən hicrət eləyiblər və Azərbaycanda əmin-amanlıq bir yer olduğu üçün, Əhl-i Beyt aşiqlərinin orada yaşadıqları üçün, bunlar üçün ora əmin-amanlıq olub. Sizsəm, verilişimiz sona yetir artıq. Mövzumuzu əgər xülasələşdirsək daha yaxşı olar. Çünki inşallah gələn mövzular, gələn verilişlərdə də bu mövzulara toxunacağıq. Amma indi çox təəssüflər olsun, verilişimizə az qalıb. Bir dəqiqə qalıb. Əlbəttə, bu Bibi Heybət mövzusu çox bir, yəni bu haqda danışıqlar, yazılar, kitablar demək olar ki, yoxdur. Çox, yəni bir kitab ki, tam Bibi Heybət barəsində yazılsın ya bu haqda cəmaata tam da az bir məlumat verilir. Geniş bir məlumat. Geniş bir məlumat. Yaxşı olar ki, bu Bibi Heybət barəsində çoxlu verilişlər, çoxlu kitablar, müstəqil kitablar yazılsın və cəmaat daha da artıq bunlarla tanış olsunlar və daha da bu ziyarətgah öz rövnəqin, keçmişdə olan rövnəqin təzədən qayıtsın.
Necə ki, tarix kitablarda yazırlar ki, Bibi Heybət ziyarətgahı o qədər şöhrətli ziyarətgah olub ki, bütün dünyadan ora ziyarətə gəlirlərmiş. Böyük bir məqbərəsi var imiş, yanında məscidlər var imiş. Hətta var ki, tarixdə İmam Rıza əleyhissalamın ziyarətinə gedəndə əvvəl gedirlərmiş dəniz yolu ilə Bibi Heybəti ziyarət edirlərmiş. Bibi Heybətdən təbərrük, Bibi Heybət təbərrükü də onun torpağı imiş. Onun torpağından gətirilərmiş təbərrük kimi türbətindən. Və əvvəl Bibi Heybəti ziyarət edib sonra Məşəd ziyarətinə gedir. O qədər məşhur bir ziyarətgah imiş. Amma sonradan dağıldığı üçün yavaş-yavaş cəmaət arasında bu bir növ tanınmır ya cəmaət bir növ buna bicanı olurlar. Ümidvaram inşallah gələn verilişlərimizdə bu haqda daha da artıq söhbət açaq və öz gücümüz qədər Bibi Heybəti cəmaata tanıtdıraq. Çox sağ olun Rəfail müəllim. Çox əhəmiyyətli, eyni zamanda gözəl mövzudur. Təəssüflər olsun, vaxtımız sona yetib. Əziz tamaşaçılar, çox təəssüflər olsun ki, verilişimiz sona yetdi, amma çox əhəmiyyətli mövzudur və inşallah gələn verilişlərimizdə bu haqda və bundan başqa mövzulara toxunacağıq. Məsələn, niyə Həkimə xanım Azərbaycanı seçdi və Azərbaycana gəldi? Bu haqda da inşallah məlumat verəcəyik qardaşımız Rəfail müəllimin vasitəsilə. İnşallah siz də bizlərə duacı olun və bizləri öz dualarınızda unutmayın. Sizləri Allah'a tapşırıram. Allah amanında qalın. Çox sağ olun. بكل أشواقي وأنشف عطر يمناك أمرغ في ترى قدميك خدي حين ألقاك أروي التربة من دمعي سرورا في محياك.